Xurşid Banu Natəvanın Fransanın Evian Löbən şəhərindəki heykəli Parisə gətirilib. APA xəbər verir ki, heykəl martın 4-də Evian şəhərindən götürülüb, bugün Azərbaycan səfirliyinin nəzdindəki mədəniyyət mərkəzinə çatdırılıb. Heykəlin mədəniyyət mərkəzinin bağında ucaldılması ilə bağlı işlər davam etdirilir. Heykəli götürərkən üzərindəki örtük açılıb. Müəyyən olunub ki, abidənin üzərinə qırmızı boya atılmaqla yanaşı, heykəlin gözləri adının və Azərbaycan yazısının yazıldığı hissələrə qırmızı boya çəkilib, onun özünə də zərər verilib. Belə ki, heykəlin burnu və barmaqları qırılıb.